Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin satışı, həmçinin narkotik xassəli bitkilərin kultivasiyası ilə məşğul olan Nəsimi rayon sakini əvvəllər məhkum olunmuş Əhməd Ələkbərov saxlanılıb. Onun Xəzər rayonu Buzovna qəsəbəsində yerləşən evindən 4 kilogram 25 gram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Harada əkmişdiniz? Belə həyətində. Var yenə yaşadığı zamanda həyətdə və yaxardasa? Yox. Aydındır. Bunu siz saxlanan zaman bunu hara aparmaq istəyirdiniz? Yəni, əlinizdə olan saxlanan zaman? Sonra həyətdən bir qırağda gizlətmə. Xəzər rayonu ərazisində keçirilən növbəti tədbir zamanı isə paytaxt sakini Hikmət Hüseynov saxlanılıb. Onun Şıvalan qəsəbəsində yerləşən evinin həyətindən xüsusi qulluq edilərək yetişdirilən 31 ədəd çətənə bitkisi və 1 kilogram 815 gram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Sən yanvar ayında bir nəfərdən almışam, tanımadığım şəxsdən. Hansı ərazidən almışsınız? Mənim dükanımda, parkda. Parkda götürmüşsünüz. Tanıyırsan bir şəxsi? Yox, tanımıram. Bu əvəzində həmin şəxsə nəsə pulunu verdinizsiniz, nəsə bir başqa bir şey verin. Yox, heç nə verməmişəm, bunu işlə özü təklif elədi mənə, mən də aldım. Binəqədi rayonunda keçirilən daha bir əməliyyat zamanı paytaxt sakini əvvəllər məhkum olunmuş Anar Qasımov polislər tərəfindən tutulub. Onun üzərində şəxsi axtarış aparılan zaman ümumi çəkisi 1 kilogram 70 qram olan narkotik vasitə heroin aşkar olunaraq götürülüb. Baş İdarə əməkdaşlarının Abşeron rayonu ərazisində keçirdikləri daha bir tədbir zamanı paytaxt sakinləri Ramin Ələkbərov, Əbdül Umarov, Səfər Ələkbərli və Orxan Mehdiyev tutulublar. Ramin Ələkbərovun üzərində şəxsi axtarış aparılan zaman 5 qrama yaxın, onun idarə etdiyi avtomobildən isə 10 kilogramdan artıq narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Onun avtomobilində sərnişin kimi olan adları sadalanan digər şəxslərdən də narkotik vasitə heroin aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Ramin Ələkbərovun Bakıxanov qəsəbəsində yerləşən evindən əlavə 495 qram psixotrop maddə metamfetamin və 501 qram heroin aşkar edilib. Baş İdarə əməkdaşları tərəfindən Xətai rayonunda keçirilən sonuncu tədbir zamanı isə paytaxt sakini Telman Əliyev saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 4 kilogram 210 gram heroin, 2 kilogram 20 gram tiryək və 11 qramdan artıq metamfetamin aşkar olunaraq götürülüb. Siz həmin narkotik maddələri haradan əldə etmişsiniz? Qaradağ rayonundan İran vətəndaşı tərəfindən. Həmin şəxsin adını bilirsiniz? Rıza, Rızalı İran vətəndaşı. Siz nə məqsədən əldə etmişsiniz həmin narkotik maddələri? Mən İran vətəndaşı Rıza mənə deyilən ünvanları qoyacaqdım, qarşılığında pul alacaqdım. Sonuncu əməliyyatlar nəticəsində 24 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayətçi başlanıb. Adları çəkilən şəxslərin hər biri tutularaq istintaqa təqdim olunublar. Cinayət işi üzrə zəruri istintaq əməliyyat axtarış tədbirləri davam etdirilir.